Prezident İlham Əliyevin müvafiq fərmanının icrası olaraq şəhidlərin vərəsələrinin birdəfəli ödəmə 11 min manatla təminatı işləri davam edir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində fəaliyyət göstərən komissiya növbəti iclasında daha 227 şəhidin 370 vərəsəsinə birdəfəli ödəmə verilməsi barədə qərar qəbul edib. Birdəfəli ödəmələrin yaxın günlərdə həmin vərəsələrin bank hesablarına köçürülməsi üçün müvafiq işlər aparılır. Ümumilikdə 12268 şəhidin vərəsələrinin birdəfəli ödəmə almaq hüququ müəyyənləşdirilib. Onlardan bu günə dək 11294 şəhidin 16764 vərəsəsinə birdəfəli ödəmənin verilməsinə dair qərar qəbul olunmaqla birdəfəli ödəmə ilə təminat proqramı artıq 92,1% icra olunub.